Salam eləkim əziz qardaşlar, əziz dostlar. Bax gördünüz, bax bu sürü satılır. Sürü 750 baş heyvandır. Gördüyünüz kimi heyvanın 500'ü birinci, ikinci qarnına bax, belə xam şişəkdir. Bax belə birinci qarnına, ikinci qarnına doğmuş, doğmamış şişəklərdir. Əziz qardaşlar, heyvan belə komda satılır. Bugün də sentyabrın 26-sıdır. Heyvan belə komda satılır, tək-tək də satılır. Yəni fərqi yoxdur. Nə qədər kimin ürəyi istəsə bir o qədər satılır. Gördüyünüz kimi apılların hamısı birinci qarında, ikinci qarında xam şişəkdir. Bax, bunların hamısı əziz qardaşlar, birinci qarında, ikinci qarında doğmamış. Bunların hamısı doğmamış şişəklərdir. Çəkilən belə arxayın, baxın hamısına. Heyvanım 750 baş heyvandır. 750 başın içindən kimin ürəyi nə qədər istəsə bir o qədər seçib ala bilər. Heyvana gözüküyor ki, bax, padriyat hamısı yelindidir. Heyvanın belə kom da yelindidir. Bunları görsən əziz qardaşlar. Hamısı bax belə birinci qarında, ikinci qarında şişəkdir. Bax bunların hamısı xam şişəkdir. Buna bax, beyciyə sabağa vot-vot qızıl yelindir. Boskəri şişəkləri görsən əziz qardaşlar. Kimin ürəyi nə qədər istəsə bir o qədər də yanala bilər. Fərqi yoxdur kimin nə qədər yan istəməyi. Satılır heyvan, kim nə qədər istəsə bura qədər satılır. Bax bunların hamısı əziz qardaşlar. Belə vot vot birinci qarına, ikinci qarına xam şişək. Baba baba belə şəkilən bax əziz qardaşlar. Tamaşallah olsun. Heyvan da hamısı tərənə kimi heyvanlardır. Heyvanımın yanı sortuna söz ola bilməz. 755 heyvan üçün 500 dənəsi birinci qarına xam şişəkdir. 500 dənəsi. Bunları görsən əziz qardaşlar. Bunlar hamısı birinci qarına xam şişəkdir. Doyşan diş. Bunlar hamısı birinci qarınadır. İnşallah alan olsa da əlaqə saxlasın. Gəlsin, yıxsın, aparsın. Heyvan dağda olub. Heyvan Kəlbəcərdə olub. Kəlbəcərdə yəni heyvanı özünüz bilirsiniz. Yəni superdir. Super heyvanlardır əziz qardaşlar. İnşallah alan qardaşlardan xahiş edirəm. Zəng eləsin, əlaqə yarasın, yıxsın, aparsın. 26 sentyabrdır. Büyükü gündə çəkilib heyvanlar. Bunlar hamısı birinci qarına doyuşandı işte. Hamısı. Əzli qardaşlar. Belə köm çəkilən baxın. Bunlar hamısı tərana, tərana. Yeah.